Salam dostlar, bu inkubator Masallıya gedəcək. Bu arxadakı gedəcək Qazax. Bu bir inkubatorum da hələ tam hazırdır. Bu da gedəcək Gədəbəyə inşallah. Xeyirli uğurlu olsun inşallah. Bütün alıcılarımı da Allah xeyrini versin. Kim nə də çətinlik çəksə, görüntülü zəng eləyir, köməklik eləyirəm, qoymuram əziyyət çəksin. Başa salıram aldığı gündən çıxana kimi. Mənim yığdığım inkubatorlar istənilən yumurtanı çıxardır. Yumurtan yaxşı olsa dənəsinə kimi çıxış verir. Ən professional, ən müasir sistemlə yığıram. Yığdığım inkubatorlara bir il qaranti verirəm. Mən özüm qaz, ördəkdir, hündüşka belə şeylər çıxardıram. Ən çətin çıxan yumurtaları çıxardır. Yumurtan yaxşı olsa dənəsinə kimi çıxış verir də, yəni dediyim odur ki, çıxan cücələrdə kley söhbəti ola bilməz. Ən professional inkubatorlardır. Keyfiyyətində də, çıxışında da istənilən inkubatordan üstündür. Yəni elə yığdığım inkubatorlar göz qabağında. Yəni baxanda elə bilirsən nədir, nə deyil. Keyfiyyətində də, çıxışında da hər tərəfli. Bir də müəyyən adamlar başqasından inkubator alır, bir də görsən zəng edir. İşim gücüm var. Kimdən alırsan xahiş eləyirəm ondan da işinizi onunla həll eləyin. Mənim yəni kim nəsə aldığım malı mən köməklik eləməyə vaxtım yoxdur. Baxan hər kəsə də təşəkkür edirəm. Takip etməyi də unutmayın.